Telefon zaryadkaya qoyulur. Zaryadka nədir Azərbaycan dilində? O da Azərbaycancə olmandır. Ha, hə, enerji bilməm vallatda. Enerjiə qoyuruq məsələn telefonu. Elə zaryadkaya yaxşı. Nəsar. Gö bir nəfər deyib getmişdi Mollaların məclisi idi. Nəbilmən bir-birinə qəribə salamlaşırdılar. Biri durur deyir məsələn, "Assalamualaikum bil xeyr." Biri deyəndənəm, "Nə?" mən də deyib bilmədim, nə deyəm? Durdum, dedim, "Sami Allahu limen hamd." <laughs> bildiyim bir dənə ərəbcə sözü o idi. Dey gördüm bircür sözlər deyirlər. Biri deyir, məsələn, "Əs'ad Allah ayyamakum bayramlarını." Belə təbrik edirlər. Fitr bayramı günü idi. Deyir, hələ bir cild idi. Məndə elə bildiyim bir dənə bu idi. Bunu dedim. Siz Allah yatmayınmən bu. O <laughs> zəni axıra çatdırım. Yatmayın, yanınızdakına tapşırın ki, yatanda məni durmuş oyat. Çünki mən burada görürəm, məhəmminizi görürəm. Həmin simasına baxıram, diqqətlə baxıram və görəndə biri yatıb mən çox narahat oluram. Çıxıx edirəm. Yatmayın, yatmaq olanlar da getsin evdə uzansın, rahat ayağını uzatsın, yatsın. Burada mən layla oxumuram da siz <laughs> istəyirsiniz xahiş edirəm ki yatmıyasınız. Yalvarıram sizə yatmayın. Çünki ən xoşuma gəlməyən şeylərdən biri keçən illər demişəm, yatmaqdır. Bu möcüzədir, belə yatmaq yox. Yəni xütbətə məclisdə yatmaq. Buna görə xahiş edirəm sizdən. Güləriz adamlar peyğəmbəri cazibə edərdi. Həmişə dayanıb əl sıxıb onlarla görüşərdi. Onlara vaxt ayırardı. yoxsa adam zariye zariye ağzı açmağa peşmansan. Salam necəsən başdır. Necəsən başdırsən sənin də halını xarab eləyir. Sən də başını tutub qaçmaq istəyirsən ki mən nə qələt elədim buna salam verdim. Adam var uzaqdan öpəsən desən salam. Yaxın gəlmə mənə virusdur çünki səni də yoluxduracaq. Söz vermişəm az danışım bilmirəm harda kəsim sözümü bir 10 də 5-6 dəqiqə keç inşallah istiram tamamlayım. <laughs> <nefer> <laughs> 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 be, be, siz yormuram ki mən. Yaxşı, bir nəfər belə. Yaxşı, onda biraz 5-6 dəqiqə davam edəli. Gö yorsam deyəcəksiz, yorursa. Hə, yorursa məsəl. Siz bir də nə hədis deyimdə də oğlan belə elədi mənə. O ilə ona görə bir də nə istəyirəm. O Arif deyir həmişə nasihat elərdi ki, qadınlarınıza dəyər verin, onun qadrını bilin. Tələbələr dedi ki, yəqin ki bunun ağzı istəyirdədir, Bakıllılar demişkən. Ağzı istəyirdədir bu, e, elə bilər ki, keşfdədir cəmaət, qadınlarınıza dəyər verin. Də bir gün gedək bunun evinə görə yəqin ki bunun necə salih bir xanımı var. Də xəbərsiz gəldilə qapını döydülər, apnaşdı. Salam lərə nəcis salam. Qonaq gəlmişik. Dedi vallahi mən yəni çağırmamışdım sizi də. Deməmişdim gələsiz. Ona da gəlmişsiz də buyurun içəri. Buyurun içəridir, girdi içəri, oturduq. Elə bizim gözümüzün qabağında bu Arif ki hamı başını dolanır küçədə bazarda. Ham əllərinə öpür. Bunun həyat yoldaşı gəldi bizim yanımızda. Nələr eləmədi? dir dedik ki bağ istüyunağı desəm bir vaxt gəlmişik. Əsəbə vaxtı yox mənim elə günüm belə keçir. Təbəssümlə elə <laughs> mənim adi halımdı. Dirdim yəni ki ona görə dirdim ki bəlkə siz keçməsiz içəri. Bu mənzeraları görməyəsiz. Mənim ünvanlanan sual budur. Adəm peyğəmbər dil nə idi? Nə bilmən nə idi? Nə qədər əhəmiyyətlidir nə idi? Onu oxuşu üçün Nuhun gəmisi məndən soruşurdu ki, neçə metrədir? Bilmirəm vallahi mənə maraqlı deyil Həzrəti Nuhun özünə də Qurban olub gəmsinə də. Mən dünəyəşimə qalıb onun gəmsinə boydaydı. Mənə gəlib suallar verdi demişəm sizə keçmişdə. Həzrəti İbrahim deyir o qoçu kəsdidirəm mən. Kimlərə verdi onu qurbanı? O mənə deyir vallahi siyahını mən tutmamışam. Mən nə biləm Həzrət deyir nə fərq var kimlərə verdi. Cemaatın ağlına suallar gəlir. Cemaat deyəndə bir qism adanın. Mən incinmirəm, ya e, narahat olmuram. Amma mən deyirəm, dinləm, adəmin uşaqları necə artdı? Həşin, mənim nəyimə lazımdı? Artdı da bir tərəf artdı. İndi hər dərdimiz həll olub deyirəm, adəmin uşaqları necə artdı? İndi, İndi təzədən özüm sual saldım, ey cəmaətiniz. Sonra gələcək doğurdan necə artdı? Ağrı'da da orda necə artdı amma. Bu içimizdə olan bir xüsusiyyətlər var axı, deyək. Sözümü bitirirəm bir neçə dəqiqə. Götürsən elə tez bitirmirəm. Bir neçə dəhəkə yox və beç altı dəqiqə. Sevindiz elə bilmişəm. <laughs> Baxdım, elə bilincə az qalıb vərəqin.